Rusiya ordusu Xarkov vilayətinin Lipsa kəndi istiqamətində irəliləmə məcəhlərini davam etdirir. Ukrayna ordusu isə mövqelərini saxlamağa çalışır. Son gün ərzində Rusiya ordusu hücum cəhdlərini Lipsi kəndinə doğru irəliləmək üçün cəmləyib. Qeyd edə bilərik ki, son günlər bu ərazidə vəziyyət stabilləşəndən sonra bu sahədə döyüş əməliyyatlarının sayı nisbətən az olub. Buna baxmayaraq, Rusiya ordusu daha əlverişli əraziləri tutmağa çalışmaq üçün öz piyada dəstələri ilə irəliləməkdə davam edir. İndi əsas vəzifə əlbəttə ki, piyada və piyada dəstələrinin irəliləməsini dayandırmaqdır. Buna görə də bölmələrimiz burada dronlardan kifayət qədər səmərəli istifadə edir. Rusiya ordusunun hücumlarına lazımi cavabı verə bilmədiklərini düşünən bir sıra Ukraynalı hərbiçilər isə bu fikirdədirlər ki, qarşı tərəfin hücumlarını dayandırmağın ən effektiv yolu Rusiya ərazilərinə hava hücumlarının gücləndirilməsi ola bilər. Onlar bu səbəbdən Qərb dövlətlərinin təmin etdiyi silahlar ilə Rusiya ərazisindəki hədəflərə atəş açmağa icazə verilməməsini qəbul edilməz adlandırırlar. Mən müttəfiqlərin Rusiya ərazisinə atəş açmağımızı istəməməsini qəbul edilməz hesab edirəm. Onların yanında biz yox, bizə gələn onlar idi. Sərhədin o bir tərəfində çoxlu yaylama atəş reaktiv sistemlərindən və toplarından bizə atəş açılır. Rusiya ərazisinə atəşi tutmasaq, ona ziyan vura bilməyəcəyik. Onu da qeyd edim ki, son bir həftədə Rusiya ordusunun hücumlarının sayı artıb. Biz həmçinin yeni dronların buraxılışını da görürük. Ukrayna prezidenti Volodymyr Zelenski isə Reuters xəbər agentliyinə müsahibəsində Qərb tərəfdaşlarına daha çox birbaşa müharibədə iştirak etməyə sövq etdiyini açıqlayıb. O bildirib ki, tərəfdaşların Rusiya ilə düşmənçilik etməkdən ehtiyatlandığını başa düşür. Və onun fikrincə bu, Kiyevə verilən silahların Rusiya daxilində istifadə etməmək barədə müttəfiqləri ilə razılaşmanı pozmur. Qeyd edək ki, mayın əvvəlində Birləşmiş Krallığın Xarici İşlər Naziri David Cameron bildirib ki, Ukrayna Rusiya daxilindəki hədəfləri vurmaq üçün Londonun verdiyi silahlardan istifadə etmək hüququna malikdir. Rəsmi Kreml isə bu açıqlamaya qəzəblə reaksiya verib və bunu taktiki nüvə raketinin buraxılışını simulyasiya etmək üçün təlimlər keçirmək qərarı səbəblərindən biri kimi göstərib. Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Mariya Zaxarova isə brifingdə açıqlayıb ki, Ukrayna Rusiya ərazisinə zərbələr indirmək üçün Birləşmiş Krallığın silahlarından istifadə edərsə, Moskva Londonun hədəflərinə zərbələr indirəcək.